Qərbi Azərbaycan İcması BMT-nin baş katibi Antonio Guterres'ə məktub göndərərək Ermənistandan qovulmuş azərbaycanlıların qayıdış prosesinə yardım etmək üçün bu ölkəyə BMT-nin xüsusi missiyasını göndərməyə çağırıb. Bildirilir ki, Birləşmiş Millətlər Təşkilatının üzvü kimi Ermənistanın insan hüquqları sahəsində konkret öhdəlikləri var. Ermənistan Qərbi Azərbaycan İcmasının haqlı tələblərini yerinə getirməli, yurd yuvamıza qayıdışımız məsələsinin tezliklə öz həllini tapması üçün bizim də konstruktiv müzakirələrə qoşulmalıdır. Biz dinc və yanaşı yaşamanın vacibliyini vurğulayırıq. Ermənistanın beynəlxalq hüquq çərçivəsində öz öhdəliklərini yerinə getirməsini və beləliklə bizim təhlükəsiz şəkildə və ləyaqətlə qayıtmaq hüququmuzu təmin etməsini gözləyirik. Bundan əlavə BMT-dən xahiş edirik ki, Ermənistanı Azərbaycan hökumətinin Qarabağ bölgəsinin erməni sakinlərinin reinteqrasiyası üzrə səylərini sabotaj etmək məqsədi daşıyan təxribatlardan çəkindirmək üçün lazımi tədbirlər görsün, deyə icmanın məktubunda bildirilib.